This new film that is going Müxtəlif around mükafatlara layiq görülmüş yeni film Ümumi Nəticə adlanır. Mən bu filmi çəkənə qədər bu terminin mənasını qətiyyən başa düşmürdüm. Film Azərbaycanın Qarabağ komandası haqqındadır. Onu bəzən qaçqın komandası da adlandırırlar. Çünki mənim bildiyimə görə onlar 1993-cü ilin mayından bəri öz meydanlarında oynamamışdılar. I believe it's May 1993 when they were playing. O vaxtlar onlar Ağdamda, sözün əsl mənasında atəş altında oynayırdılar. O vaxt Qarabağ uğrunda müharibə çox qızğın gedirdi. Nəhayət ermənilər Ağdamı 1993-cü ilin iyulunda işğal edə bildilər. Həmin vaxtdan bəri komanda öz meydanında oynaya bilməyib. Ümumi nəticə futbol terminidir. Bu, özgə meydanında vurulan qolun üstünlüyünə aiddir. Belə qol öz meydanında vurulan qoldan daha yüksək qiymətləndirilir. Bunun mənası ona gəlir ki, Qarabağ atlıları meydanlarını itirsələr də udmuş sayılırdılar. On aggregate, the Qarabağ Ağdam horsemen or atlılar are winners, despite the fact that, as it were, they lost their stadium. Biz bu filmin ideyasına tam təsadüfən gəlmişik. Arthur Hüssing adlı bir Holland araşdırmaçı vardı. O mənimlə əlaqə saxlayıb bu müharibə haqqında hər hansı məlumatı verib-verə bilməyəcəyimlə maraqlanırdı. O bu mövzuda doktorluq işi yazırdı və məxsusi olaraq Ağdamla və şəhərin futbol komandası ilə maraqlanırdı. Mənim o vaxtlar onunla paylaşacağım bir məlumat yox idi, çünki futbol haqqında heç nə bilmirdim. Amma 2 il əvvəl tam təsadüf nəticəsində bizim əlaqəmiz yarandı. O bu barədə yazılmış kitabı ilə Bakıya gəlməli idi. Kitabın çox maraqlı adı vardı, Offside. Mən onunla Tofiq Bəhramov adına stadionda görüşdüm. Oyunun başlamasını gözləmədim, çünki başqa görüşlərim vardı. Bu adam o qədər məftun edici idi və bu işə o qədər can qoymuşdu ki, mən bu barədə 5 dəqiqəlik film çəkə bilərdim. Yəni, onunla işləmək bu qədər rahat idi. Amma məsələ elə burdaca qaldı. Lakin sonra komanda Avropa Liqasında yüksəlişə başladı. Onlar Fransanın Saint-Étienne klubuna qarşı oynamalı idilər. Bundan başqa onların rəqibləri Ukraynanın Dnipro və Milanın əfsanəvi Inter klubları olmalı idi. Mən ona dedim ki, yəqin o öz sevimli komandası ilə səfərlər edəcək, çünki komandaya çox bağlı idi. Amma o dedi ki, təzəcə evlənib və ata olmağa hazırlaşır. Buna görə də Hollandiyadan çıxa bilmir. Despite the fact that he would be with his football team, the Qarabağ Ağdam Horsemen, in spirit. And I said, well, somebody's got to do this. Mən onda dedim ki, bu işi kimsə görməlidir və bu kimsə elə mən özüm oldum. Nəticədə çox gözəl bir film çəkildi. Üstəlik də futbol haqqında çox şeyləri öyrəndim. Bundan sonra mən futbol azarkeşinə çevrildim və beynəlxalq yarışlarda təkcə Qarabağı yox, başqa komandalarda izləməyə başladım. Çox maraqlı idi. Mən filmin montajı ilə məşğul idim və məşq meydançasına çox da getmirdim. Çünki işimi görüb qurtarmışdım, mənə lazım olan insanlarla, qaçqınlarla müsahibələrimi etmişdim. Orada Dağlıq Qarabağın özündən, Ağdamdan və Şuşadan olan köçkünlərlə yanaşı, Aran Qarabağın işğal olunmuş torpaqlarından, Kəlbəcər, Füzuli və başqa yerlərdən olan köçkünlər də vardı. Yəni, müsahibələrimi almışdım və daha məşqlərə getməyə ehtiyacım yox idi. Lakin mənim əməkdaşım, hərbi müxbir Şakir Eminbəyli çox israr edirdi ki, mən onunla birlikdə Qarabağın məşqlərinə gedim.
Orada nəsə bir mətbuat konferansı olmalıydı. Mən ora getdim. Adamlar çay içir, söhbət edirdilər. Onlarla salamlaşıb konferans zalına keçdim. Və bu zaman klubun sədri Tahir Gözəl zala daxil oldu. Onunla birlikdə komanda rəhbərliyinin başqa üzvləri də vardı. And we shake hands and it's all fine and dandy and I'm sitting at the back of the room. Onlar yuxarı qalxdılar və Tahir mənim barəmdə danışmağa başladı. Dedim, yəqin bir-iki təşəkkür sözü deyib qurtaracaq. Amma başa düşdüm ki, bütün mətbuat konfransı mənə həsr edilib. With a jolt, I suddenly realized this entire press conference was actually about me. Onun əlində üstündə mənim adım və 02 nömrəsi yazılmış mayka var idi. Axı işğal olunmuş Ağdamın avtomobillərinin nömrəsi 02 ilə başlayırdı. Onu mənə bağışladılar. Mən bütün həyatım boyu bu qədər təəccüblənməmişdim. Çox təsirlənmişdim ki, komanda mənim işimə, onlarla 6 ay müddətində gecə avtobuslarında, sıx cədvəl içində səfər etməyimə dəyər verib və əslində məni sıralarına qəbul ediblər. Azərbaycanlı dostları bunu seyretmək istəyirlərsa, çox gözəl. Yəni, həqiqətən, yəni, həyatı dəyişdirən bir hadisə idi bu film yaratma. So, sizlara, həm də takımı, həm də bütün azərkeçlərə böyük bir təşəkkür və minnətdarlığımı bildirmək istəyirdim. Sağ olun.